Biz deyirdik ki, növbəti evin hazırlanması, tikilməsi maksimum uzadılacaq. Bu ondan ötürü de ki, həm jurnalistler arasında biraz rəqabət getsin, özleri üzərində təzyiq hiss etsinlər. Yəni, sənin pulsuz ev almaq imkanın vardır. Bunu ötürü özünü doğrultmağa çalışmalısan. Və ona görə də evləri, növbəti evin hazırlanması və jurnalistlərə təhvil verilməsi maksimum uzadılacaq. Amma indi isə artıq Mezinformasiya Agentliyinin icraçı direktoru Əhməd İsmailovun dediyi kimi yuxarıdan hələ ümumiyyətlə qərar verilməyib ki, bu ev olacaqmı və bu ev kimə veriləcək və ümumiyyətlə bu jurnalistlər üçün olacaqmı? Hazır deyildir. Evin hazır olunması üzərində problemlər, yolunda problemlər vardır. Mən bilmirəm, əlbəttə bu problemlər nədir, amma əlbəttə ki, bu pəncərə hazır olmaması söhbəti deyildir. Bu aydın məsələdir ki, hakimiyyətin qərarını, fikrini dəyişməsidir. Nəyə görə fikrini dəyişib? Nəyə görə pulsuz ev paylanmasına dayandırılır, yaxud son qoyulur? Açığı, özünü doğrultmur. Əgər pulsuz ev paylamaqla jurnalistlərin məsələsini, mətbuatı, sosial şəbəkə məsələsi problemini həll etmək olsaydı hökumət üçün, əlbəttə ki, bu evlərin hər il bir ev tikilərdi, bəhbəhlə mərasim keçirlərdi. İlham Əliyev şəxsən o evin açarını bu xoşbəxt, bəxtəvər, bəxtə açılmış jurnalistlərə təqdim edərdi və onlar da bu cür əli baxılmış şəraitdə işləməkdə davam edərdilər. Növbəti nəsil gələrdi, yeni jurnalistlər, yeni qəzetlər, onlar da bilərdilər ki, onları çox böyük bir mükafat gözləyir və illərlə çalışmaq, pul toplamaq, yeni ev almaq lazım deyildir. Yetər ki, sən bir nəfərin, yenə də Əhməd İsmailovun işarəsilə desək, yuxarının xoşuna gəlməlisən ki, sənə pulsuz açar verilsin. Amma bu il bu olmayacaq və mən bilirəm ki, bu jurnalist cəmiyyəsində bir çoxlarının qanını qaraldıb. Əslində, mən dünən bir verilişə baxırdım, bir jurnalist həmkarım mənə göndərmişdi ki, bax, nə gündədirlər. Valla, ikili hisslər keçirirsəm. Yəni, bir tərəfdən adamlar necə əsəbləşiblər ki, baxın, biz müsabəqədən qalib gəlmədik. Bizə dedilər ki, gəlin, bizi prezident aparatına çağırırdılar. Bizlə söhbət aparırdılar, biz də onlara inandıq, biz də təqdim etdik ərizəmizi. Nədir ki, 3000 manat sən bizə 3000 manatı vermirsən, bizi aldadırsan, demək ki, sən əvvəlkindən fərqin yoxdur. Demək ki, sən Əli Həsənovun yolu ilə gedirsən. Bilirsən, mən bu fikirləri eşidirdim və həqiqətən yazığım gəlir bu adamlara. Yəni, doğrudanmı Əli Həsənov idi, əvvəlcə ondan başlayaq bu siyasətin memarı, yeganə məsuliyyət daşıyanı. Siz bilirsiniz ki, Əli Həsənov vəzifədə olanda biz öz iradlarımızı onun adı ilə deyirdik, heç kəsin arxasında gizlənmirdik, yuxarı demirdik, konkret adlar çəkirdik, troll ordusunun başçısı, mətbuatı bugünə salan və s. Amma eyni zamanda Əli Həsənov işdən çıxarıldığı gün də yəqin ki, siz mənim bir müraciətimi xatırlayırsınız ki, vəziyyət bununla dəyişməyəcək və dəyişə də bilməzdi. Baxın, Kivə Dövlət Dəstəyi Fondu ləğv olundu, onun yerində yeni bir agentlik yaradıldı, medianın inkişafı agentliyi, MİA necə də gözəl səslənir, amma bu MİA o MİA-dan deyildir. Və əlbəttə ki, MİA-nın məqsədi heç də Azərbaycanda azad, müstəqil mətbuat olması, yaxud nə bilim, onun bazasının möhkəmləndirilməsi və s. deyildir. Onun vəzifəsi, onun yeganə vəzifəsi daha da ələ baxıblı, daha da çöktürməkdir. Və baxın, 13 il keçir Azərbaycanın Kivə Dövlət Dəstəyi barədə qanunun qəbul olunmasından. 13 il kifayət qədər uzun bir müddətdir. Və ələlxüsus da İlham Əliyev hakimiyyəti üçün uzun bir müddətdir. O, bu müddətdə görə-görə gəldi. Kimləri ələ almaq oldu, kimləri olmadı və əksinə bu vəziyyət necə onun özünə qarşı çevrildi. Çünki mətbuatı bu cür ələ baxımlı, dilənci vəziyyətə salmaqla o əslində qələbə qazanmış olmadı, o daha da itirmiş oldu. Çünki onun həbsə atdığı jurnalistlər gedib daha da böyüdülər, onlar xaricdə, Avropa ölkələrində, ABŞ-da əl qol atdılar, böyüdülər, yeni inkişaf etdilər, yeni kanallar yaratdılar. Və bugün həmin bu MİA-nın məqsədlərindən biri də, bəlkə də birincisi, bu sosial şəbəkələrlə mübarizə aparmaqdır.
Siz hatırlayırsınız, hələ bir neçə gün əvvəl mən YouTube kanallarına lisenziya verilməsi barədə bir veriliş hazırlamışdım və həmin o Azərbaycanda YouTube kanallardan biri olan bir jurnalist çıxıb demişdi ki, bəli, biz prezident administrasiyasının görüşləri aparırıq, burada pis nə var ki, nə bilim, sizə vəsiqə veriləcək, yaxud siz peyklə peykə çıxmaq imkanı qazanacaqsınız. Yəni, hansı peykə çıxmaqdan söhbək? Nəyə görə YouTube kanal peykə çıxmalıdır? Nəyə görə sən YouTube kanallarına lisenziya verməlisən? Və mən həqiqətən ürəyim ağrıyırdı ki, bunu deyən əslində bizim tanıdığımız həmkarlardan biridir. Məgər o özü də çox gözəl başa düşmürmü bunun arxasında dayanan məqsəd nədir? Məqsəd ondan ibarətdir ki, bu kanalları YouTube-dan çıxartmaq, şərt qoymaq ki, sənin mütləq özünün internet saytın olmalıdır. Sən yalnız oradan yayım aparmalısın və bu şərt kimi olsun. Və əgər sən internet saytdan yayım aparmırsansa, aparmayanları isə bağlamaq, bloklamaq. Və salam. Ona görə ki, sən, məsələn, Osman Qızı kanalı öz saytı yoxdur. Və bunun səbəbləri vardır. Çünki mən bilirəm ki, o sayt açılan kimi ona kibir hücumlar olacaq və s. Amma eyni zamanda bu cür kanallar YouTube-da onunla mübarizə aparmaq mümkün deyildir. Sən nəhənglə mübarizə aparmaq. Sənin çıxış yolun yalnız bu nəhəngi bağlamaqdır. Ya Google-ı bağlayacaqsan, YouTube-u bağlayacaqsan, Twitter-ı, Facebook-ı bağlayacaqsan və oradan da sənin üstünə o bombalar yağacaq ki, sən Azərbaycanda mətbuat azadlığını boğursan, bu gigantları ölkədən, nəhəngləri ölkədən çıxarmış olursan, bütün bunları göz önünə alır və ona görə də şirnikləndirici addımlar atır. Güya sənə peyklə veriliş yayımlamaq imkanı verir. Kimə lazımdır sizin peyklə yayımladığınız verilişlər? Kim baxır onlara? Azərbaycan izləyicisinin baxmadığı verilişlərə Fransada, Almaniyada, İtaliyada kim baxacaq? Yaxud vəsiqə veriləcək. Nəyə görə MİA, Media İnkişaf Agentliyi jurnalistlərə vəsiqə verməlidir? Azərbaycanda ümumiyyətlə heç vaxt lisenziya olmayıb, jurnalist olmaq hamıya açıqdır. Ələxsusda bugün vətəndaş jurnalistikası günlərində əlində bir mobil telefon olan bir şəxs gedib çəkir və onu sosial şəbəkədə yerləşdirir. Vətəndaş jurnalistikası. Sən demə çəkmək üçün icazə almaq kifayət deyildir. İndi sənin artıq vəsiqən olmalıdır ki, sən jurnalist olmaq iddialı olasan. Yuxarı belə istəyir. Aydındır ki, bugün artıq bu qanun layihəsini pisləmək lazımdır, çıxış etmək lazımdır. Necə ki, bugün Turan İnformasiya Agentliyinin rəhbəri Meyman Əliyev belə bir publik çıxışla pisləyib. Əgər bu KİV-ə dair yeni qanundursa, KİV-in haqqı vardır ki, o qanun layihəsini görsün. O qanun layihəsi çap olunmalıdır və bizim ciddi narahatlığımız var ki, siz növbəti dəfə bundan qarşı, Azərbaycan mətbuatından qarşı represiyalar üçün istifadə edəcəksiniz. Çox gözəl çıxışdı və mən təşəkkür edirəm Mehmet Əliyeva bu vaxtında edilən dürüst mövqe müraciətinə görə. Amma baxın, bugün grant almayan jurnalistlər saçlarını yolurlar. Ayıb olsun, valla. Siz nəyi qoyub nəyi axtarırsınız? Bu 3000 manat, 5000 manat, bu üzdə olan müsabəqələrdir. Mən arxada nə qədər pul verdim, bilmirəm, heç bilmək də istəmirəm. Bəs, yaxşı. Deməli, siz bugün bu müsabəqənin qalibi olsaydınız, bu sistem yaxşıydı mı? Deməli, siz Media İnkişaf Agentliyini tərifləyəcəkdiniz mi? Həmin bu Əhməd İsmayılovu tərifləyəcəkdiniz mi? Bəlkə yaxşı oldu ki, sizə verilmədi. Siz bugün öz iç yüzünüzü ortaya qoymuş olsun. Mən sizdən istifadə edərək ictimaiyyəti aldatmaqdadırlar. Gedin tərifləyin bu qanun layihəsini. Baxın, bugün Xəzər TV-nin bir aparıcısı var. Mən tanımırdım o xanımın adını. Lalə Azərtaş. Adam deyir ki, qazın deyir, qiymətini artırıblar, doğru eləyiblər, əcəb eləyiblər. Koronavirusa görə bütün dünyada qiymətlər qalxıb, sizin xəbəriniz yoxdur. Mürəbbə pişirəcəksiniz, gedin gecə mürəbbə pişirin. Bu, ümumiyyətlə, qazın tariflərinin gecə tarifi ayrı olsun, gündüz tarifi ayrı olsun. Mürəbbənizə gedir, gedin gecə pişirin. Görün, bunu Azərbaycan jurnalisti deyir, onun adı Mıqırtıcan, Matvisyan deyildir, onun ad familiyası Azərbaycanlıdır. Sənin mətbuatındır, sənin jurnalistindir bunu sənə deyən. Güya qaz adamlara yalnız mürəbbə bişirmək üçün lazımdır. Böyük külfətlər güya qışın soyuğunda mürəbbə bişirməyə bilməyəcəklər. Ona görə bugün qan ağlayırlar.
Bu adamların sen gazının qiymətini artırırsan, suyun qiymətini artırırsan, işığının qiymətini artırırsan, maaşını artırmırsan, pensiyasını daha da azaldırsan, pensiya yaşını azaldırsan və sənin jurnalistin çıxır sənin milli tezliklərinə malik olan bir televiziya kanalından bizim cəmaatımıza bunu deyir. Bu şərəfsizlikdir. Bu həqiqətən alçaqlıqdır. Və mən bağışlayız ki, mən bu ifadələrdən istifadə edirəm. Ona görə ki, elə məsələlər vardır ki, o artıq vicdan məsələsidir, mənəviyyat məsələsidir. Mən heç vaxt qəbul edə bilmərəm ki, burada da günahkar, nə bilim, pulu azdır, maaşı azdır, bilmir və s. Bu vicdan məsələsidir. Sən nəyə görə öz vətəndaşını düşünmürsən? Sənin televiziya olaraq borcun ondan ibarətdir ki, bu qanunlar, bu qərarlar sənin vətəndaşın həyatını necə təsirləndirir? Sən bunu araşdırmalısın, bunu dilə gətirməlisən. Dövlət televiziyaları bunu etməlidir. İctimai televiziya bunu etməlidir. Ona görə onlar vergi ödəyicisinin pulunu alırlar, bizim dövlət büdcəmizdən pul alırlar, bunu etməkdən ötürü. Amma baxın, bugün bizi gecə mürəbbə bişirməyə göndərir bizim jurnalistimiz. Və bugün həmin o sistem yalnız və yalnız o dəyişimin, dırnaqarası islahatın arxasında dayanan yeganə səbəbindən ibarətdir ki, köhnə klan üzvlərindən imtina edilir və təzə klan sistemə başçılıq edir. Amma sistem eyni sistemdir. Müsabiqədən eyni adlar çıxdı. Eyni dırnaqarası jurnalistlər çıxdı. Onlar da heç təzələrini əlavə etmək istəyi yaşamırlar. Sadəcə onların bu təzə klanın nümayəndələri rəhbərlik etməlidir. Və əvvəl sən ancaq Əliyevləri tərifləyirdin, indi isə Əliyev üstə gəl Mehribanı tərifləməlisən, təzə klana sədaqətli ol, həm də onun təzə klana sədaqətli ol və salam. Heç bir reforma, islahat yoxdur. Bəs nəyə görə jurnalistlərə ev verilməsi dayandırıldı? Həm də ona görə ki, bu o qədər beynəlxalq ifşaya, tənqidə, utanca səbəb oldu ki, özləri də başa düşdülər ki, bu bir abırçılıqdır. O jurnalistlər bizə bunu nə qədər tərifləsinlər də, 13 il əvvəl mən ictimai televiziya çıxışımda deyirdim bunu. Səhvdir bu. Buna getmək olmaz. Yox, bizə nümunə gətirirlər ki, dünyada belə təcrübə varmış, Amerikada belə təcrübə varmış, USAID var və s. və ilaxır. Heç bir USAID, heç bir dünyanın beynəlxalq təşkilatı Azərbaycanda etdiklərini kimi qələtləri eləmir. 13 il əvvəl mən bunları deyirdim ki, Azərbaycan mətbuatı yox deməlidir buna. Bu, ələ baxımlığa gətirib çıxaracaq. O zaman mən xatırlıram ki, Azərbaycan Qadın Jurnalistlər Birliyinin rəhbəri idim və Elçin Şıxlı ilə bəraber, o zaman bizə hələ ictimai TV-də göstərirdilər, hər halda məni. Oradakı debatlarda mən bunu deyirdim. Bugünkü mətbuat olaraq biz bu qanuna yox deyirik. Dövlətin mətbuatı yeganə dəstəyi Azərbaycanda reklam bazarını liberal etməkdir. O məhdudiyyətləri qaldırmaqdır, o siyahları qaldırmaqdır ki, sən reklam almaqdan ötürü prezident aparatının yuxarının siyahısında olmalısan. Budur jurnalistləri çöktürən, budur mətbuatı öldürən, bizə başqa bir dövlət dəstəyi gərək deyildir. Və bugün də biz bunu təkrar etmək məcburiyyətindəyik. Və yanvar ayında təzə agentlik yaradılıb. Və mən sizə inandırıram ki, onların məqsədi, onlar bugün yatmırlar, yuxuları ərşə çəkilib və onlar təzə şeylər fikirləşməkdədir. Necə sosial şəbəkəni bugün çöktürsünlər? Çünki bugün hakimiyyətin əsas baş ağrılarından biri sosial şəbəkədir. Azərbaycan vətəndaşı yandaş heç bir media nümayəndəsindən, orqanından bu məlumatları almır. Çünki onlara inanmır. Televiziya o zaman televiziya olur ki, sən onu izləyirsən. Qəzet o zaman qəzet olur ki, sən onu oxuyursan. Oxumur Azərbaycan vətəndaşları bu qəzetlərin saytlarının heç birisini. Və ona görə mətbuatın, dırnaqarası inkişaf agentliyinin məqsədi bugün təzə qanun yaratmaqdır ki, ələ xüsusda xaricdə olan sosial şəbəkə ilə internet media ilə mübarizə aparsın. Onları qadağan etsin. Onları gözdən, onları bloklamaq lazımdır. Adamlar görməsinlər, oxumasınlar, bilməsinlər. Və bugün mən bu bəzi jurnalistlərin Azərbaycanda yaşadıkları hissləri görəndə məyusluq, niyə bizə grant vermədilər, niyə bizi bir həmin siyahıda yox o və s. Və həqiqətən də mənim ürəyim ağrıyır. Doğrudanmı sizə növbəti 13 il lazımdır ki, başınız daşdan daşa dəysin və ağlınız başınıza gəlsin. Axı sizə ev verənlər sizin evinizi dağıdanlar idi.
Siz bu evləri özünüz ala bilərdiniz. Əgər Azərbaycanda mətbuatın inkişafı üçün normal mənzərə vəziyyət olsaydı, siz bugün mətbuat orqanlarının özlərinin maşınları, helikopterləri, daha nələri ola bilərdi? Əgər Azərbaycanda bazar iqtisadiyyatı münasibətləri olsaydı, əgər Azərbaycanda reklam bazarı olsaydı, heç qanunla 1% olmalıdır ümumi dəyər məhsulun, amma heç 1% də deyildi. Bu 1% də yalnız və yalnız yandaş mətbuata verilir. Variantı yoxdur ki, müstəqil mətbuat bu reklamdan hansısa bir formada faydalansın. Ona görə iyul ayı, baxın, bu qədər 20 gün qabağa çəkildi. Biz bilirik ki, hökumətin belə bir imzası, dəstxətti var. Xoşa gəlməz nəsə olanda onu əvvəlcədən edir. Məsələn, qazın qiymətinin bu cür dəyişməsini vətəndaşlar hələ qışda hiss eləyəcəklər. O soyuqdan qızınmaq lazım gələndə, dırnaqarası mürəbbə bişirmək lazım gələndə. Onlar hələ o qədər də hiss etmirlər bu dəyişikliyi. Ona görə bunu yayda etdilər. İyulun 22-sinə hələ 20 gün var, artıq bu gün müsabiqənin nəticələrini elan etdilər. Çünki bilirlər ki, necə bir reaksiya olacaq. Amma əsl reaksiya ondan ibarət olmalıdır ki, buna son demək lazımdır. Və bu son deməyi deyən, istəyən, tələb edən Azərbaycan jurnalistləri olmalıdır. Onlar bugün öz pulsuz evlərini, çörəklərini, onlara verilən titulları yox. Mətbuatı düşünməlidirlər. Düşünməlidir ki, nəyə görə biz, kimdir bizi bu vəziyyətə salan və biz bu qul psixologiyasına yox deməliyik. Biz öz haqqımızı tələb etməliyik. Sən öz haqqını tələb etməlisən ki, daha böyük ölkə mənada bu ölkənin vətəndaşlarının hüquqlarını təmin eləyəsən. Bunlar olmalıdır bugün gündəmdə. Oturub ağlamaq yox ki, nəyə görə onlara qrant verdilər, bizə isə qrant vermədilər. Ona görə mən onlara nə demək istərdim? Var çıxış yolu. Mən də çox istərdim ki, bugün Azərbaycan vətəndaşlarının əsas informasiya mənbəyi olan bu internet kanallar Azərbaycanı özündən yayım etsinlər. O cümlədən mən özüm də Osman Qızı TV Bakıdan yayım etsin. Amma başqa cür də mümkündür. Amma əsas odur ki, sən öz prinsiplər və sadiq qalasan, aldatmayasan, əyilməyəsən. Bax, bu qədər sadə və bəsit. Yeri gəlmişkən, mənim də qrant yerim vardır. Amma bu qrant nə Azərbaycan hökuməti, nə hər hansısa bir xarici ölkə deyildi, hökuməti deyildir. Nə də hər hansısa bir beynəlxalq təşkilatı deyildi. Mənim qrantım mənim izləyicilərimdir. Patreon.com Osman Qızı da, YouTube və Facebook-da üzv qəbul olmaqla. Mən bilirəm ki, buna görə məni də çox ələ saldılar, doladılar və həmin o ələ salanlardan biri daha sonra özü çıxıb özü üçün bir Patreon səhifə açmışdı və daha biri isə daha da uzağa getdi və dedi ki, Osman Qızın Patreonundan çıxın, mənim Patreonuma gəlin, olsun. Amma bu crowdfundingdir və bütün dünyada geniş yayılmış bir təcrübədir. Və bugün vətəndaşlar özləri qərar verə bilərlər ki, hansı medianı media hesab edirlər, hansı medianı dürüst, obyektiv hesab edirlər, onlara inanırlar və onların böyüməsini istəyirlər. Və qoy vətəndaşlar qərar versin. Hökumətlər, rejimlər yox. Yoxsa hamımız doğrudan da mürəbbə bişirməklə məşğul olmalıyıq. Özü də gecə.